bildiyiniz kimi 18-20 sentyabr tarixlərində Azərbaycanda Mədəniyyət İqtisadiyyatı Şuşadan İnkişaf İmpulsları adlı beynəlxalq elmi praktik konferans keçirildi və böyük maraqla qarşılandı bu konferans. Bir çox iştirakçılar iştirak etdi həmin konferansda və detalları ilə bağlı biz hal-hazırda studiyada olan qonaqlarımızla söhbət aparacaq, müzakirə edəcək. Hər zaman olduğu kimi əvvəlcədən də biz bu mövzunu işıqlandırmışdıq. Məhz günü tarixində tədbir hətta Şuşada keçirilərkən belə biz bağlantı qurduq. Həm studiyadan, həmçinin ətraflı məlumatı təqdim etdik. Tədbirdə bizi nələr gözləyir, bax bu barədə məlumat verdik. Amma hal-hazırda isə məhz tədbirdən olan təəssüratları, ətraflı məlumatı elə sözü necə olar moderatorundan dinləyəcəyik bugün. Odur ki, vaxt itirmədən, qonaqlarımızı da gözlətmədən təqdim edək. Bəli. Mədəniyyət Nazirliyinin strateji inkişaf sektorunun müdürü Elgün Əliyev, Mədəniyyət İqtisadiyyatı üzrə beynəlxalq ekspert Ornella Ramasaus Kaiti, İsrail ekspert, startaplar üzrə tanımış mütəxəssis Tol Katran və Azərbaycan televiziyasının əməkdaşı, tərcüməçi Nigar Hidayətzadə. Xoş gəlmişsiniz, sabahınız xeyir. Hepiniz hoş gelmişsiniz ve adlar bize tanış olmayabilir dil bakımından ama Azerbaycan'ı seven şəxslər her biri bizim için değerlidir ve bizim qonaqlarımızdır. Necə ki Tal müəllim ve Arnela Hanım hoş gelmişsiniz. Welcome to Azerbaijan and welcome to our study. Xoş gəlmişsiniz və sizinlə də köməyinizlə, vasitənizlə məlumatları əldə edəcəyik. Amma ilk olaraq istərdik ki, bax, giriş olaraq məlumatı verək. Necə keçdi tədbir? Gözlənilən nəticə əldə olundu mu? Elgün bəy, buyurun. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Demək, Azərbaycanda mədəniyyətin iqtisadiyyatı Şuşadan İnkişaf İmpulsları. Adından da göründüyü kimi çox önəmli bir tədbir idi, çox önəmli bir elmi praktik konferans idi və Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi, Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyinin İqtisadiyyat İnstitutunun birgə təşkilatçılığı ilə həyata keçirildi 18-20 sentyabr tarixində. İki hissədən ibarət oldu konferansımız, artıq yəqin ki, mətbuatdan da məlumdur, izləmişsiniz və konferansın önəmli hissələrindən biri keçirildi Şuşa şəhərində, Azərbaycan Mədəniyyət paytaxtı, Azərbaycan mədəniyyətinin incisi Şuşa şəhərində keçirildi və Şuşa boyunda, Şuşa yolu boyunca demək xarici qonaqlara Azərbaycan barədə, Azərbaycan tarixi, Azərbaycan mədəniyyəti barədə məlumat verildi və müxtəlif nöqtələrdə real canlı göstərilər oldu. Məsələn, Qobustanda. Biz orada demək tarix boyu əcdadlarımızın yaşayış tərzini göstərdik, orada qayastu rəsimləri göstərdik, muzey ilə tanış elədik və daha sonra Füzuli rayonunda biz demək erməni vandalizminin canlı şahidlərindən və onun izlərindən ibarət bir komplekslə, bir yerlə tanış elədik qonaqlara. Həm orada minalanmış əraziləri göstərdik, həm orada dağıdılmış məscidi göstərdik. Demək, Merdinli kəndində məscidi, hansı ki, ermənilər tərəfindən təhqir edilib, ancaq onun üzərində yazılar hələ də qalıb və eyni zamanda insanların doğma yurdlarından qaçqın salınması, məcburi köçkün salınmasından sonra evlərinin yerlə yeksan edilməsi. Doğrudan da onlar sözün əsr mənasında bu təsiratdan şok oldular və öz gözləri ilə gördülər. Etiraf elədilər ki, biz mətbuatdan bu qədər belə təsəvvür etmirdik. Öz gözlərimizlə görəndən sonra içlərində kövrələnlər oldu və dünyanın digər dağıdılmış ərazilərində, müharibə olan ərazilərlə müqayisələr apardılar. Daha sonra biz Füzuli aeroportu ilə tanış elədik qonaqları və işğaldan azad edilmiş ərazilərdə Azərbaycan dövlətinin nə qədər bəli iradlı olduğunu, nə qədər iqtidarlı olduğunu, nə qədər quruculuğa önəm verdiyini və qısa müddətdə beynəlxalq bir aeroportu tikibərsəyə gətirdiyini onlara nümayiş etdirdik. Daha sonra isə Şuşaya səfərimiz baş tutdu və Şuşada elmi praktik konferans keçirildi. Deyim ki, 15-ə yaxın ölkədən beynəlxalq ekspertlər iştirak edir. Onlar mədəniyyət sənayesi, yaradıcı sənaye üzrə və startaplar üzrə öz ölkələrində demək ki, mütəxəssis olmaqla yanaşır. Həm də öz ölkələrində tanınmış şəxslərdirlər. Dizaynerlər və s. və əlaxıra. Və ona görə də onlar həm bizə tövsiyələr hazırlamışdılar Azərbaycanda startaplara başlayanlar üçün, investorlar üçün və digər şəxslər üçün. Eyni zamanda konferansın nəticəsindən ortaya çıxan bir protokol var ki, onun üzərində də yeni artıq
tövsiyeler hazırlanacak. Elgün Bey, bu tövfeler hakkında danışacağız ama qonaqlarımızın istiyordum təsiratlarını öğrenen Nigar Hanım, bu işte siz kömək olacaksınız bize. Qobustanda oldular, Füzuliyə səyahət etdiler, Şuşaya səyahət etdiler. Təsiratları necədir, bilmək istiyordum. Could you please tell me your impressions about this event? You've been to Qobustan, Füzuli, then Şuşa, and then please. Okay, so first of all, I'm very glad to be here. Salam Khair. This is my 20th visit to Azerbaijan, but actually first time to Şuşa. Of course, I can share with you the excitement of, first of all, learning about the event, as I was the lead moderator for the event and among the organizers. Well, the journey there was kind of filled with a lot of emotions as we left Baku towards Qobustan and later reached Şuşa. The views were kind of very different when we saw like the landscape and then also learned a lot during the travel. First of all, about our colleagues, about the local expert, about the ministry, and of course about the whole events of Şuşa. Me personally being Israeli, of course, we know a lot about what was going on here. And well, as we were climbing towards Şuşa, I mean, the whole environment kind of changed, and we saw, and when we entered, that was a glorious moment. Please translate. Əvvəlcə demək istəyirəm ki, burada olduğuma görə çox şadam. Bu artıq mənim Azərbaycandakı 20-ci səfərim, lakin Şuşaya isə birinci gedişim idi. Bizim buradan Şuşaya doğru getdiyimiz səyahətimiz mənim üçün çox böyük bir həyəcan keçirməklə getdi. Lakin biz ora çatdıqda, hər şey artıq bizim üçün aydınlaşdı. Biz ora çatdıq, biz Şuşaya qalxanda artıq biz düşünürdük nə ilə qarşılaşacaq və artıq Şuşaya çatıb satanda da biz özümüz gördük ki, bu mühteşem anı, bu şanlı ana özümüz şahid olduq. Ve sizin de fikirlerinizi öğrenek. And please, your opinion. Hello, it's a pleasure to be here. And first of all, I want to say that it's a huge privilege to visit Karabakh, to visit Şuşa, the cultural capital of Azerbaijan. Actually, it's very sad that it's not enough those stories in media, because for me, it's my first time in Azerbaijan, and for me, it was very, very new. Yes, there are some news, but it should be, you know, spread more, and you should really create more stories, more cultural stories, movies, books, poems, whatever you can to tell the story, because really it was very, very emotional. And it's actually amazing that your culture ministry is so wide opened, and that they talk about creative industries. And actually, Şuşa could really become an amazing hub for creative industries. You can really combine heritage, content you have, with amazing new contemporary artists we met also during this conference. And Qobustan is a very good example because it's incredible historical place, but at the same time you have a very modern museum near. So I think it's a very, very good combination of combining historical places, content you have, heritage you have, with something, you know, which is very, very modern and could be very nice for younger generation. So it's a huge privilege to be here. And believe me, now I am really ambassador of Azerbaijan. Burada olmaq mənim üçün çox xoşdur, eyni zamanda Şuşada da olanda. Mənim üçün bu mənzərə birinci dəfədən gələndə yad idi. Çünki mən düşünürəm ki, artıq bu məlumatlar ictimaiyyətə daha geniş çatdırılmalıdır. Kitablar vasitəsilə, hekayələr vasitəsilə və yaxud da digər resurslar vasitəsilə ictimaiyyətə çatdırılıb daha çox aydınlaşdırılsa, bu daha çox insanlar arasında məlumatlılıq artar. Eyni zamanda bunu qeyd etmək istəyir ki, həm Şuşa çox böyük bir mədəniyyət mərkəzidir. Bu, bizim Mədəniyyət Nazirliyimiz də burada çox açıq davrandı, çox rahat davrandı və bizə məlumatları ətraflı verdi. Və mən orada şahid oldum ki, Şuşa qədim mədəniyyət mərkəzinin mirasının yəni müasir mədəniyyətlə birləşməsi ola bilər. Və burada böyük bir şərait var ki, biz burada gözəl bir sənaye yaradaq və eyni zamanda müasir mədəniyyətlə keçmiş mədəniyyətin vəhdətini quraq.
Və həqiqətən sevindirici haldır ki, onu vurğulamaq istərdim ki, Azərbaycana dəfələrlə gəlmiş və ilk dəfə gəlmiş xarici turistlərin, xarici şəxslərin, həmçinin bura iş üçün gələn insanlar da var ki, onların təəssüratları demək olar ki, hər il gəldikdə dəyişmir və Azərbaycanın yəni bir dəfə gördüyün mənzərə insanı yanılda bilər, amma dəfələrlə gələn insanın belə dilində Azərbaycanın nə qədər tolerant bir ölkə olduğunu Bəli. Dinlilik eşidirik və Şuşaya da şanslı şəxslərdir ki, hətta bizdən də əvvəl gedib çıxa bilmişlər və biz sevinirik ki, Şuşamız bax bu belə gözəl işlər görülür, bugün yeni tədbirlər keçirilir. Amma məhz bu inkişaf impulslarının biz qeyd edək ki, müəyyən məsələlər də müzakirə olunub. Məhz bu tədbirdə keçirilən Şuşadan olan tədbirdə keçirilən müxtəlif müzakirələr var. Bax bu barədə istərdik ki, dərin məlumatları əldə edək və Onu da qeyd edim ki, həmçinin ölkəmizin məhz mədəniyyəti yaradıcı sənaye bazarında da yeri əsasən də müzakirə olunub. Bax, bu barədə istərdim. Fikirlərin, nəticələri bizə deyəsiniz. Elgün bəy, həm sizin bu barədə qonaqlarımızdan da fikrini alacaq bir ekspert olaraq. Demək, Şuşada qonaqlar həm yerli ekspertlər idi, həm xarici ekspertlər. Biz konferansı iki formatda qurmuşduq. Birinci format məruzələr formatındaydı və orada hər kəs öz tövsiyəsini, araşdırmasını, bu barədə biliklərini demək, danışırdı və digərləri dinləyirdi. Bu bildiyimiz birinci format idi. Lakin ikinci format isə biz qarşılıqlı müzakirələr təşkil elədik. Yerli ekspertlərdən, xarici ekspertlərin birgə demək, çıxışlarını birgə demək müzakirələrini təşkil elədik ki, onlar öz yaradıcı həm də o ekspertlər deyim ki, yaradıcı şəxslər idilər mahiyyət etibarilə. Onlar öz yaradıcılıqlarının ixrac potensialını üzə çıxara bilsinlər. Bu təcrübə xaricdə necədir? Bizdə necədir? Və hansı yaradıcı sənaye növlərinə tələbat daha böyükdür dünya bazarında və yaxud hansı yaradıcı sənaye növünün potensialı böyükdür? Lakin biz ondan istifadə edə bilmirik. Çünki bilirsiniz ki, dəyişən dünyada hər gün innovativ yeniliklər tətbiq olunur və bizim bunlardan yararlanmamız mütləqdir. Ona görə də biz Şuşada ilk növbədə bu müzakirələrə önəm verdik və düşünürəm ki, həm də bizim yerli yaradıcı sənaye nümayəndələrinin fikirlərindən də onu başa düşdüm ki, onlar üçün çox böyük faydası olacaq. Lakin bu yalnız Şuşada qalmır, onlar müzakirə edən şəxslərin, belə deyək, daxili söhbətləri kimi qalmayacaq. Biz oradan müxtəlif materiallar hazırlayacaq, yəni protokollar hazırlayacaq və onu, hansı ki, düzdür, Bakı konferansında da bunlar aşılandı bir daha bu və ya digər şəkildə, ancaq biz məhz Şuşa hissəsinin fikirləşirik ki, ictimaiyyətə və xüsusilə də yaradıcı şəxslərə daha əlçatan edək. Və bugün bilirik ki, 21 sentyabr tarixindən artıq biz ilk efirimizin dəqiqələrindən tamaşaçılara qeyd etmişik. Bugün Beynəlxalq Sülh günüdür və Azərbaycanın, həmçinin Azərbaycan əhalisinin, xalqımızın nə qədər sülhsevər olduğunu bizim ölkəyə gələn vətəndaşlar da bilir, görürlər. Mən istərdim ki, biz ünvanlayaq sualımızı, baxaq görək onların bizim vətəndaşlar haqqında təəssüratları nələrdir? Sülhsevər, peace lover. As you know, today is the International Peace Day, and we want to have your opinions about Azerbaijani people. How, what do you think about us? Well, you know, actually, lots of countries in the world have amazing heritage objects. Really, we can, you know, travel and see amazing castles, historical places, and so on. But what is very, very important, you have a very, very sincere hospitality. So when you add this on this content you have in your country, it becomes something amazing. It really creates magic, it creates synergy, and it's very easy to fall in love with your country. So I think that hospitality and sincere people, beautiful ladies, amazing food really makes it something wow.
Deməli, bir çox ölkələrin birliyimiz kimi mədəni mirasları var. Bu, biz getdiyimizdə görə bilərik onların tarixi yerlərini və yaxud da əraziləri. Amma Azərbaycanı fərqli edən məsələ odur ki, burada dərin qonaqpərvərlik var. Və bu dərin qonaqpərvərliklə bu mədəniyyət birləşdikdə və bu nəsə bir möcüzəvi bir şey yaradır. Və burada başqa bir şey qeyd etmək istəyirəm ki, Azərbaycan xalqının insanları, xanımların gözəlliyi, Azərbaycan yeməkləri və bunların hamısının birləşməsi Sözsüz. Bizim üçün mühtəşəm. O, gələn xarici qonaqların hamısı deyir bizim mətbəğimizlə bağlı xoş fikirlərini. Mənim üçün əsas maraqlı nüanslardan biri, bax orada bu konferanslarda müzakirələr oldu, panel iclaslar təşkil olundu. Daha çox hansı mövzulara toxundu, hansı fikirlər səsləndirildi və ekspert olaraq qonaqlarımız nələr düşünür ki, nələr eləmək lazımdır, nələrə ehtiyac var? İqtisadiyyata təsiri haqqında. As you know, during the conference they had many discussions, many negotiations and then some panel meetings. And what did you discuss there and what are the possibility of improvement of culture and that kind? What I would like to say for the previous question, definitely countries which are in war can value peace in a different way, and everyone wants peace, so on that topic we're good, and I can definitely say most of my best friends are here from Azerbaijan, so on that topic, no doubt, Azerbaijan people are warm, and I agree with Ornella's description. This is for this part, if you want to translate. Okay. Mm-hmm. Əvvəlcə, mən öncəki suala cavab vermək istəyirəm ki, hər bir ölkə üçün sülh ayrı bir anlam daşıyır və mən Azərbaycana gəldikdə, mən burada Azərbaycandan bir çox tanışlarım, dostlarım var və mən başa düşürəm ki, bura üçün sülh çox əhəmiyyətlidir və sülh tamamilə başqa bir əhəmiyyət daşıyır. Mm-hmm. As for culture economy, first of all, money-wise, worldwide culture economy is estimated over $2 trillion. And this is when we speak about the size of this ecosystem worldwide, employing over 50 million people all over the world. The topics that we have discussed yesterday, first of all, were initiated by the culture ministry, leading this amazing and very important process also here in Azerbaijan. We spoke about the needed infrastructure, the community that needs to come together, the education, the expert that needs to be involved, the market survey of the status of Azerbaijan on this regard. We spoke about investment, which is very important. We spoke about technologies in the area of culture economy. And the most important is the involvement. Culture ministry is leading, but still, economy ministry, education ministry, tourism, all come together to support this effort as it's done all over the world. And again, our experts, as well as local, shared, discussed between ourselves, brainstorms for idea, and I think the end result, as this was concluded yesterday, was very successful. Burada bu məsələlərə gəldikdə biz deyə bilərik ki, bura 200 milyondan çox pul ayrılıb və ondan əlavə 500 milyona yaxın bəlkə də vəsait ayrılıb ki, bir çox insanlar da burada işləyir. Danışılan məsələlərə gəldikdə isə biz deyə bilərik ki, bəs biz burada müzakirə elədik investisiyaları, bundan başqa market araşdırmanı, yəni bazar araşdırmalarını və inkişaf haqqında digər məsələləri və əlbəttə ki, Mədəniyyət Nazirliyi bu məsələyə rəhbərlik edir və biz bu məsələni axtarırıq, lakin Mədəniyyət Nazirliyi, mədəniyyət, turizm, inkişaf, bu bütün nazirliklər, bu bütün məsələlər birlikdə birləşib inkişafa töhfə verirlər. Aha. Və istərdim ki, bir sual da ünvanlayım, çünki məhz bu tədbirin keçirilməsində mədəniyyət iqtisadiyyatı üzrə işlər davam etdirilir. Amma bugün azad olunan torpaqların mədəniyyət və mədəniyyət iqtisadiyyatı sahəsində hansı işlərin görülməsi davam ediləcək, hansı yeni planlar nəzərdə tutulur və məhz bu tədbirdən sonra görüləcək işlər barəsində artıq müəyyən planlar varmı? Bütün Azərbaycan mədəniyyəti zəngindir. Təbii ki, biz Azərbaycanlılar olaraq bunu bilirik və dünyaya nümayiş etdirməyə çalışırıq ki, qonaqlar da gələndə bunu etiraf edirlər. Lakin Qarabağ Azərbaycanın xüsusi bir mədəniyyət beşiyi sayılıb həmişə. Şuşa Azərbaycanın mədəniyyət paytaxtı da artıq. Və mən deyim ki,
biz o bölgenin evvelki demek medeni incilerine bakanda ne kadar büyük potansiyelin olduğunu başa düşürük. Düzdür, təbii ki, bu 30 ilə yaxın bir müddətdə infrastruktur dağılıb, mədəni xidmətlər yoxdur, mədəni müəssisələr demək olar ki, hamısı dağıdılıb, vaxt öz təsirini göstərir. Bəli, abidələrin əksəriyyəti dağıdılıb, uçurulub və yaxud özgəninkiləşdirilibdir. Lakin Mədəniyyət Nazirliyi bütövlükdə Qarabağda təbii ki, demək, mədəni xidmətlərin və mədəniyyət müəssisələrinin bərpası, abidələrin bərpası istiqamətində işlərini planlaşdırılır və təbii ki, ölkə başçısı Cənab İlham Əliyevin rəhbərliyi ilə Qarabağda quruculuq işləri olduqca sürətlə gedir. Mən artıq hər səfərimdə nə qədər böyük dəyişikliklər olduğunu öz gözlərimlə görürəm. Və biz hamımız getdikdə bunu görürük. Düşünürük ki, Mədəniyyət Nazirliyi olaraq da düşünürük ki, biz mədəni xidmətlərin və məhsulların yaradılması istiqamətində konsepsiyamızı yekunlaşdıraq. Artıq bu barədə bir neçə konsepsiya hazırlanıb. Və həm müəssisələrin tikintisi, inşası, həm orada qurulacaq müasir xidmətlər. Və biz konsepsiyalarımızı bu formatda hazırlayırıq ki, həmin müasir xidmətlər o innovativ zənginliyi ilə seçilsin və əhaliyə əlçatan olsun. Eyni zamanda yaradıcı sənayə nümayəndələrinin inkişafına Qarabağda dəstək verək. Çünki bilirsiniz ki, Qarabağ həm muğamı ilə, həm müxtəlif alətlərin istehsalı ilə, həm xalçaçılığı ilə məşhurdur və özünə məxsusluğu var. Ona görə də o tarixi keçmişin zəngin irsin bizə qoyduğu miras əsasında yenilikləri tətbiq eləməklə yaradıcı sənayənin inkişafı barədə artıq yol xəritələrə planlar hazırlayırıq ki, əhali ora köçəndə həm bu özünə məşğulluğa bir dəstək olsun, həm bizim müəssisələrin fəaliyyəti gözə çarpan olsun, faydalı olsun, əhali üçün əlçatan olsun, həm də ölkəmizin mədəniyyəti üçün yeni töhfələr verək və artıq Qarabağda yeni Xanşuniskilər yetişsin, Arif Babayevlər yetişsin, bütün demək olmuş karifeylər bu nəsil davam eləsin, insanlar artıq bunu davam etdirə bilsinlər. Bunu da hər zaman mədəniyyət kanalı olaraq işıqlandırmağa hazırıq. İnşallah. Necə ki, bax, bu gözəl tədbirləri işıqlandırırıq. Sonda istəyərdim ki, qonaqlarımıza bax, bu keçirilən konferansın töhfələri haqqında qısa olaraq fikirlərini bildirsinlər. Can you please tell your opinions about the contributions of this conference? Well, of course, any process, as we say, a big target needs to start with the first step. This is definitely the first international conference on culture economy. I think the effect will come into play as now we will take the conclusions coming out from all the participants, then we will have a plan and a roadmap and milestones. There will be responsibilities. It will be divided between ministries. It will be supported by experts, local as well as international. Okay? There will be resources allocated. Now we are structuring the plan. And the plan, of course, it doesn't happen overnight. It's a long plan. But we need to start, and we officially started during this conference. Bilirik ki, hər bir proses bir ilk addımla başlayır və bu ilk konferans idi ki, beynəlxalq səviyyədə keçirilirdi. İndi bu konferansın sonunda biz artıq nəticələri əldə edəcəyik və artıq planlar qurmağa başlayacaq və biz hədəflər qoymağa başlayacaq və bu hədəflərdə artıq hər bir daxili və beynəlxalq şəkildə qurumlar və s. öz üzərlərini götürəcək və bundan sonra biz davam edəcəyik. Arnila xanım. And your opinions, please? It's a very symbolic conference. It's a very symbolic event in line with the situation you had with Karabakh and Shusha. Everything should start with dialogue. And it was an amazing open dialogue of different professionals. And what was very, very nice that not only scholars, not only scientists and politicians we are discussing, but also, as I said previously, young audience was involved. Your young artists were involved. So everything should start from, you know, discussing, brainstorming, and just after that open, sincere discussion, you can target your aim, you can target your vector, where you need to go. And what is very, very important, that there are no perfect solutions. It's impossible to have perfect solution. You can't copy-paste something from another region, another country. It's impossible. You need always to adjust. So when you have vector, you just go, talk again, go, change, talk again, and it's a very, very normal journey
to have the best solution for your country. Məqsədə doğru. Əsas məsələ burada dialoqların keçirilməsidir qeyd edir ki, bizim hər bir şey mükəmməl olmaya bilər. Sadəcə burada ən əsas məsələ odur ki, indiki zamanda həm müharibə vaxtında, həm də ki, bu fikir zamanda mədəniyyət əhəmiyyətlidir və burada həm gənc nəsil, gənc audiens və hər ekspertlər burada qoşulmuşdur və biz vektorumuz olsun və bunlar arxasınca gedək. Bunu əsas məsələ discussion, yəni müzakirələr aparmaq və dialoqlardır. Təşəkkür edirik. Çox sağ olun. Thank you. Very, very thank you. Minnətdarıq gəldiyiniz üçün. Elgin bəy, təşəkkür edirik. İşlərinizdə, fəaliyyətinizdə uğurlar arzulayırıq.